Bana dünen malumat verildi ki dünyanın 60'tan çok suveren fondlarının tahlil aparıldı çok müteber teşkilat tarafından ve bütün parametreler, bütün meyarlar üzere Azerbaycan Devlet Neft Fondu 5. yerdedir. Ve ben indi demişim bu siyahı derc edilsin, herkes görsün ki hansı ülkelerin suveren neft fondları yahut da ki ihtiyat fondları orada demeli gösterilir. Görün kimleri biz qabaqlamışıq. Görün Davos İqtisadi Forumunun hesabatına bakın. İqtisadi inkişaf bakımından, infrastruktur layihələri bakımından inkişaf etmiş ülkeleri biz qabaqlamışıq. Kimse bize kömək eləyib? Yox. Borca girmişik, eləmişik? Yox. Bizim xarici borcumuz ümumi daxili məhsulumuzun cəmi 18-19% təşkil edir. Bir də bizim valyuta ehtiyatlarımız xarici borcumuzdan 5-6 dəfə çoxdur. Biz indi istəsək sabah birisi gün, bir aydan sonra bütün xarici borcumuzu ödəyə bilərik. Yəni öz zəhmətimiz hesabına qazanmışıq. İşğal olmuş ölkə kimi qazanmışıq. Çox çətin geosiyasi vəziyyətdə olan ölkə kimi qazanmışıq bu nailiyyətləri. Və bu iqtisadi hazırlıq idi vətən müharibəsi üçün. Siyasi sahədə, daxili sabitlik sahəsində. İndi baxın nə qədər indi Azərbaycana xaricdən investisiyalar qoyulur. Bunun əsas amili daxili sabitlikdir. Doing Business programında biz yaxşı yerlərdəyik. İndi bizim yerimizi də artırıblar və qabaqcıl ölkələr sırasındayıq. Ermənistana 1 manat ora qoyan var. Adam gərək dəli olsun ora pul qoysun. Yox, heç xaricdə yaşayan ermənilər də pul qoymurlar. Nə üçün? Çünki hərc-mərclik var. Aləm qarışır. Sabitlik yoxdur. Lider yoxdur. Etibar edə biləcəyi bir şəxs yoxdur ki, investor gəlsin, desin ki, bəli, mən inanıram bu dövlətə. Bu dövlət başçısına mən vəsait qoyurum.